Həmən salam, mənim ismim Kerem Xasanbayım. Datada araba texnika okulçusu mən. Mən bu axırki ayım 7 aydan beri kələmən. Bizə şübhət keçəb Liga Monsterini ötdik. İkinci etapda, ikinci etap Arduino kit ötdik. Üçüncü etapda C++ ötdik. Dördüncü etapda 3D model Printer'da faydalanışı ötdik. Biz adi nərsədən qıyın nərsəyə qarab getdik. Addisi Liga Monsterini En qıyın nərsə C++ oldu. Xaz məsələrə 3D modeldən nav yazanını göstərəmə. Bu samolyot nəratış üçün köp bət aladı. Bir yarım sət, bir yarım sət maksimum. Bu detallar nəratış üçün köp nərsələrini kəsişkə, köp nərsələrini özünü tapışkə, ya adi işinin aslanlı figuralarını alıb zötüş gərək. Mən bu kanatın yazış üçün işinli figuralardan faydalandım. Kiyenəsə işi figuranı kəsib kanatlarını imunin figura buluşu üçün birdən imbirəçə buluşu üçün kəsib özüm sazladım. Dəpədə 76-da qoydum, nəndəsə en yaqın iqramdakı adım. İşi samolyotun əldindəki aynan yazış üçün əldən bu aynanı özün figurasını əkkələsiz, kəsəsiz, kəsəsizdən iş olaraq ornatıb, məsələn, İnan figuranı imdət desək, kəsəd onu aylanadı. Şimdə bunun ikincisini çıxaramız. Əgər bu nərsən basaz, dublikat etədi. Bu deyəni iki ətib bərədi. Kəsəd şunu qoyamızdan kəsib, içinə şunu qoyub, boyumuz nərsə buluşu üçün. Mən azı bu 3D modeldə nərsə zötəmən, əgər bu plinterə qoysaq, bu 10-cı klimov çıxadı kiçikinə balla üçün. Bu yankı samolyot. Mən zötkən qapqar samolyot, bunu qaçan mən indi başlayıb, zötüb başlayanım, naçanidən. Başlayan işi başlanışı, bunu arka kanatları bilən, işi en uzun kanatlarını, kənəsə əldindəki aynalarını qoğanım göstədi. Hazman bir də əldindəki aynasını yaza tutman. Bunu özün 43 üçün, bu tumalakın özün 43 üçün 3 xil nərsədən faydalanışa doğru gəldi. Bu, birisi kvadratlı, pəsə düşünülən xilə bilən kvadratlı özü. Şarikin dəpəsinə, kəttəsinə, kələsindən kiçikinəsini pəsə qoyub, qırqasız. Şunda samolyotun aynasını limub çıxadın. Mən 7 aylıqdan bəri gələmən, 7 aylıq alğan nərsələrim yadından çıxı üçün xaqlanma. Buna xəmə ötkən pillar şeynələrimizi özümüzdə kompüterdə üstün kəti qoyubma. Əgər yadımdan çıxı gedəcək bolsa, təkrarla bərəmən yadından çıxı gitməyəm.